Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 4-də İmişlidə baş veren dəhşətli qəzada ölən şəxsin müğənni olduğu müəyyənləşib. Big Az Qafqazinfo'ya istinadən xəbər verir ki, bu Cəlilabad sakini 1978-ci il təvəllüdlü Abbasov Bəxtiyar Yadullu oğludu. Belə ki, ifaçı həmin gün səhər saatlarında İmişli Qaravəllimirli avtomobil yolunun Qaravəlli kəndindən keçən hissəsində Mercedes markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və maşın yoldan çıxaraq su kanalına aşıb. Nəticədə Bəxtiyar Abbasov həlak olub, Allah rəhmət eləsin, amin, amin.